Son 2 ildə Azərbaycandan kənarda təhsil almaq üçün xarici dövlətlərin universitetlərinə müraciət edənlərin sayı artıb. Xaricdə təhsil məsələləri ilə məşğul olan bir neçə şirkət arasında apardığımız sorğudan məlum oldu ki, əvvəllər xaricdə təhsillə bağlı ortalama hesabla 10-15 nəfər müraciət edirdi, indi bu rəqəm 2 dəfə artıb. 2 il bundan əvvələ qədər Tel Abad, Ukrayna və Gürcüstan universitetlərinə idisə, indi seçimlər də fərqlidir. 4000-dən çox insan Türkiyəyə gedir. Təxminən 1000 üzərində İtaliyaya təhsil almağa yollanırlar. Ən çox seçilən universitetlər hansı ölkələrdədir və ən çox gənclər hansı ixtisası oxumağa üstünlük verirlər? Belə bir şey deyə bilərəm ki, ən çox gedirlər Türkiyə və İtaliyaya. Əvvəllər daha çox Gürcüstan, Ukrayna kimi yerlərə gedirlərsə, indi isə getmirlər. Nə üçün? Çünki bilirlər ki, artıq dövrümüzdə şirkətlər diploma baxmır. Dövrümüzdə daha çox sağlam ixtisas, sağlam kadr olanları daha çox işə qəbul edirlər deyə insanlar istəyir ki, əsl təhsil alsınlar. Universitetlərinə üstünlük verilən ölkələrdən biri də Polşadır, amma bu ölkələrdə təhsil elə də ucuz başa gəlmir. Maddi tərəfi bir yana, bəzən xaricdə təhsil üçün ölkədən kənarda illərini keçirən gənclər Azərbaycana qayıtdığı zaman diplomları ən yaxşı halda suvenir kimi işə yarayır. Türkiyə və Polşada təhsil alan Azərbaycanlı tələbələrlə mövzunu müzakirə etdik. Bakalavr pilləsini Azərbaycana bitirmişəm, Bakı Dövlət Üniversitesində. Sadəcə qərara gəldim ki, magistr pilləsini, yəni magistraturanı xaricdə təhsil alım və balaca bir araşdırma edərək son qərarım Polşa oldu və onun üçün magistr pilləsini Polşada təhsil alım. Yaxşı, bəs sən həmin o universiteti seçməmişdən öncə araşdırdın mı ki, sənin təhsil alıb sonradan Azərbaycana qayıdacağın təqdirdə həmin o universitetin diplomu Azərbaycan Təhsil Nazirliyi tərəfindən tanınacaq ya yox? Əlbəttə ki, çünki çox önəmlidir və bu araşdırmanı etdikdən sonra, yəni Azərbaycan Təhsil Nazirliyi rəsmi saytında İndi oxuduğum universitetin adını tapdım, yəni Varşava Universiteti. Yəni ki, Azərbaycan Təhsil Nazirliyi mənim universitetimi qəbul edir. İstanbul Şəhəri Yıldız Texnik Universiteti Metallurgiya və Materialşünaslıq Mühəndisi fakültəsi üzrə təhsilimi davam etdirirəm. Əgər sirr deyilsə, təhsil haqqı nə qədərdir illik? İllik təxmini 1000 dollar. Bu universiteti ben maraqlanmışdım daha əvvəlcədən də. Təhsil Nazirliyində hal-hazırda təhsil aldığım universitetin diplomu tamamilə Təhsil Nazirliyi tərəfindən tanınır və Azərbaycanda heç bir problem olmadan, yəni qarşımda heç bir məhdudiyyət olmadan da bu diplomla fəaliyyət göstərə bilərəm. Amma xaricdə təhsil almağa gedərkən sənəd verdiyi, ilbəil pul ödədiyi universitet haqqında araşdırma aparmayanlar da olur. Təhsil Nazirliyinə 10 il ərzində diplomunu təsdiqlətdirmək üçün müraciət edən 18 min məzundan heç də hamısı müsbət cavab ala bilməyib. İndiyə qədər 15 min nəfərdən artıq azərbaycanlı gəncin xaricdə oxuyaraq aldıqları diplomlar təsdiq olunubdur. Və 3800 nəfərdən biraz artıq gəncin isə diplomları bu və digər səbəbdən tanınmasından imtina edilibdir. Tanınma o halda baş verir ki, şəxs Azərbaycan Respublikasının sərhədlərindən kənarda ali təhsil aldıqda həmin ali təhsil müəssisəsinin akreditasiya olunmuş olsun, yəni həmin ölkənin akreditasiyasına uyğun olaraq təşkil olunsun və tədris şərtləri qanunvericiliyə uyğun olaraq müəyyən edilsin və həmin gənc, həmin şəxs oxuduğu ölkənin ali təhsil müəssisəsində dərs prosesində, davamiyyət prosesində iştirak etsin. Xarici ölkələrdə təhsil almaq istəyənlər arasında distant, yəni məsafəli təhsilə də üstünlük verənlər var. Distant təhsil alan tələbələr isə onların diplomlarının Azərbaycanda təsdiq edilmə ehtimalının sıfıra bərabər olduğunu bilməlidirlər. Azərbaycan Respublikasının qanunvericiliyində distant formada təhsil alan gənclərin diplomların tanınması və yaxud da ekvivalentin müəyyən edilməsindən bağlı müvafiq qanunvericilik bazası hələ tam olaraq formalaşmayıb. O səbəbdən bəli, belə bir problem var.
Qeyd edək ki, 2007-2015-ci il xaricdə təhsil üzrə dövlət proqramı çərçivəsində 3500-dən çox gənc müxtəlif ölkələrdə təhsil alıb. Təhsil Nazirliyindən məhz bu istiqamət üzrə yeni dövlət proqramı haqqında hələlik heç bir yeniliyin olmadığı bildirildi. Yəni, dövlət hesabına xaricdə təhsil almaq istəyən gənclər sonuncu dəfə 2015-ci ildə müraciət ediblər və həmin ildən etibarən dövlət proqramı dayandırılıb.